investisiyalar, iri rəqəmlər, imzalanan müqavilələr, qurulan əməkdaşlıqlar. Dünya ölkələri öz iqtisadiyyatlarını post-neft dövrü üçün hazırlayır. Məhz buna görə indi neft asılılığından çıxmaq üçün alternativ sahələrə böyük yatırımlar qoyulur. Hətta bu kontekstdə 50 il sonra belə iqtisadiyyatlarını uğurlu saxlayacaq ölkələr artıq proqnozlaşdırılıb. Hazırda dünyanın nəhənglərindən olan Çinin 50 il sonra belə öz yerini qorumasının səbəbləri isə olduqca çox şaxəlidir. Çin bu istiqamətdə əsas uğurlarının səbəbləri yüksək texnoloji istiqamətdə inkişaf etməsidir. Çin dünyanın əsas ixrac idxal ölkəsidir, əsas enerji alan ölkəsidir və ümumiyyətlə Çinin yaxın 10 il işlərdə də bu mövqeyini qoruyacağı gözlənilir. Buradan belə nəticəyə gəlmək olar ki, Çinlə olan əlaqələrimizin getdikcə dərinləşməsi əslində təsadüfü hal deyil. Çünki ölkəmizdə məhz adı çəkilən sahələrin inkişafı ilə bağlı böyük işlərin görülməsi müşahidə edilir. Yüksək texnologiyaların tətbiqi, innovativ sahələrin inkişafı, sənaye və kənd təsərrüfatının artırılması, yaşıl enerji və tranzit yolların ölkəmizdəki üstünlüyü. Bizdə xarici ticarət balansımızın müsbət, yəni profisiti çox böyük səviyyədədir. Ölkələrin böyük əksəriyyəti daha çox idxal eləyir, nəinki ixrac edir. Bizdə isə bu tam əksinədir. Və ilin birinci 6 ayında bizim profisitimiz hardasa 10 milyard dollara yaxındır. Yəni, əgər bu templər qorunsa, təsəvvür eləyin, ilin sonuna qədər hansı rəqəmlərə biz çatacaq. Və təbii ki, bunun birbaşa təsiri makroiqtisadi sabitliyin təmin edilməsi nədir? Makroiqtisadi sabitlik uzun illər ərzində təmin edilir. Manatın məzənnəsi 6 ildir ki, sabitdir və bu da dünya praktikasında xüsusilə indiki şəraitdə nadir hadisələrdən biridir. Yəni, bu düşünülmüş siyasətin təzahürüdür. İki ölkə arasındakı inkişafın yüksək səviyyədə irəlilədiyini göstərən istiqamətlərdən biri də İpək yolu iqtisadi kəməri və Dəniz İpək yoludur. Burada söhbət malların şərqdən qərbə güzəşli şərtlərlə birbaşa daşınması üçün ticarət dəhlizinin yaradılmasından gedir. Azərbaycan Çinin irəli sürdüyü bir kəmər bir yol təşəbbüsünə Qafqaz regionunda dəstək verən ilk ölkə olub. Həmçinin xüsusi qeyd edilməlidir ki, ölkələrimiz arasında iqtisadi əlaqələr Şanxay Əməkdaşlıq Təşkilatı çərçivəsində birgə əməkdaşlıq. Azərbaycan-Çin hökumətlər arası ticarət iqtisadi əməkdaşlıq komissiyasının fəaliyyəti. Asiya İnfrastruktur İnvestisiya Bankı ilə icra olunan layihələrdir. Bütün bunlar iqtisadi əlaqələrin bu dərəcədə inkişafı Azərbaycanın apardığı uğurlu xarici siyasətin nəticəsidir. Bizim xarici siyasətimizdə bizimlə əməkdaşlıq etmək istəyən, bizimlə müxtəlif istiqamətlərdə, o cümlədən də iqtisadi sahədə əməkdaşlığı inkişaf etdirmək istəyən dövlətlərin, tərəflərin sayı artmaqdadır. Nəzərə alaq ki, Mərkəzi Asiya ilə bizim münasibətlərimiz günü-gündən inkişaf edir. Eyni zamanda Asiyada yerləşən dövlətlərlə və Mərkəzi Asiyada yerləşən, Mərkəzi Asiyaya qonşuluqda yerləşən dövlətlərdən biri də Pakistan dövlətidir ki, Pakistan dövləti ümumiyyətlə İkinci Qarabağ müharibəsinə qədər də, keçmiş o münaqişənin mövcud olduğu dönəmdə də Azərbaycanın bütün platformalarda siyasi baxımdan dəstəkləyən dövlət olub. Pakistan kimi Çin də əhalisinin sayına görə dünyada aparıcı dövlətlərdən biridir və təbii ki, insan kapitalı hər məsələdə önəmli olduğu kimi bu məsələdə də önəmlidir. Azərbaycan dövləti ilə Çin dövləti arasında əlaqələr bir kəmər, bir yol siyasətinin başlandığı dönəmdən aktuallaşıb. Ancaq bununla paralel təbii ki, Cənubi Qafqazda yaranan yeni reallıqları qəbul etməyən ölkələr də az deyil. Onlar bu prosesdən nəsibini təkcə siyasi aspektdən deyil, həm də iqtisadi tərəfdən alacaqlar.